Körpə uşaqdır, deyir ki, bezmişəm ana. Ana neynəsin? Gücüm yoxdur, arxam yoxdur, atam yoxdur, özüm də yetim böyümüşəm. Uşağım da yetim böyüyür. Xahiş eləm, bizim yetimlərin ancaq dayağı Azərbaycan xalqıdır, öz millətimdir. Kanalımıza müraciət edən Sabunçu rayon sakini Səbinə Dursunova bildirir ki, onun 7 yaşlı oğlu Özal serebral iflicdir və əməliyyata ehtiyacı var. Lakin ananın bu əməliyyat üçün heç bir maddi imkanı yoxdur. O deyir ki, maddi durumuna görə uşağı müalicə etdirə bilmir və nəticədə balacanın vəziyyəti günü-gündən ağırlaşır. Səbinə xanım övladının sual dolu, çarəsiz baxışlarına dözə bilmək üçün səbrinin tükəndiyini deyir və aidiyyatı qurumlardan övladı üçün kömək istəyir. Oğlum Tahirov Özal serebral iflicdən əziyyət çəkir. 7 yaşı var. 4 ildir müalicə olunurdu. Uşağım iməkləyirdi. 4 ildən sonra müalicəsi dayandı imkansızlığımla. Vəziyyəti bu günə gəldi çatdı. Otumur, gəzmir, addım ata bilmir. Çox ağırdı uşağımın vəziyyəti. Bu ayaqqabını da ayağından çıxardığında uşağım göynüyür. Vəziyyəti çox acıdır. Tək uşaqdır, atasız böyüdürük. İmkansızlığımdan uşağımın vəziyyəti çox ağırlaşıb. Çox çətin günlər yaşayır uşağım. Uşağımın Azərbaycanda müalicəsi var. Bir ana kimi ürəyim ağrıyır bu ayaqqabını uşağıma geyindirəndə. Gücüm çatmır uşağımı müalicə elətdirməyə. Hər şey bahadır. Çox xahiş edirəm. Anadan gəlmədi. Hər kəsdən. Çox xahiş edirəm hamıdan. Kimin imkanı nəyə çatır? Bir manat, hərə bir manatdan baxıb açsa mənim uşağımın kartına. Uşağım ayağa qalxar. Sağlamlığına qovuşar. Mən də istəyirəm bütün analar kimi uşağımın əlindən tutub məktəbə aparım. Məktəbdən gətirim. Uşağım da yorulub, bezib. Körpə uşaqdır, deyir ki, bezmişəm ana. Ana neynəsin? Gücüm yoxdur, arxam yoxdur, atam yoxdur, özüm də yetim böyümüşəm. Uşağım da yetim böyüyür. Xahiş eləm, bizim yetimlərin ancaq dayağı Azərbaycan xalqıdır, öz millətimdir. Sizə qurban olaram hər kəsə. Balamın əlacı var. Sadəcə olaraq kömək, imkanım yoxdur, köməyim yoxdur. Balam öz sağlamlığına qovuşa. Çox xahiş eləm hər kəsdən. Bir manat, artıq pul istəmirəm heç kimdən. Bir manat belə mənim uşağımın kartına atın, nə olar? Qurban olaram, hər kəsində balası var. Bir dənə budur. Gözümün ağı ışığı bir dənə bu uşaqdır. Bu da anadan gəlmə xəstədir. Çox xahiş eləm mənə kömək olun. Azərbaycan xalqından, dövlət qurumlarımızdan. Mehriban xanım, xahiş eləm, səsmə səs verin. Mənim uşağıma kömək olun. Öz millətimə qurban olaram. Uşağım bax budur, danışır. Amma sadəcə olaraq yeriyə bilmir. Çox xahiş edirəm, kömək olun, nə olar? Uşağım burada bezir, kürəyi ot tutub yanır, bura qoyub harası aparanda. Çox xahiş edirəm, müalicəsi olurla mənim kasıbam deyə müalicə elətdirə bilmirəm uşağıma. Qurban olaram hər kəsə, hamı bir baxsın, səsmə səs versin, adi video bilməsin. Çox yox, hamı bir manatdan, hər kim baxır bir manatdan Allah xətrinə, Allah üçün mənim uşağıma kömək olun, nə olar? Öz millətim, ancaq öz millətim, xaricdə yaşayan Azərbaycanlılar. Hər kəs mənim uşağıma kömək olsun.